Neçə evdi görmürsən? Mən atamı 3 yaşımdan. O vaxtdan görmədin? Yox. Və necə qızsan deyirsən ki, damarında atamın qanıdır? Yox, amma atam da o, mən axı... Pullu vaxtın olanda gedirdin bir qəşən əyin başı alaydın. Yox, kişi... mənim atam axı özü pullu adamdır. Kişini bugün... Ha? Yox, o imkanlı adamdır. Mənim atam özü hakim vəzifəsində çalışır. İndiki vəziyyətini deyir. İndi də. Mənim atam biznesləri var Rusiyada, çox imkanlı adamdır. Mən onu axtaranda hamı deyir ki, Rəksanə bir ki, kişinin pulu var ona görə. Ona görə, sən yetdim yazıq. Evlənəndə dedin, elə deyirlər. Ay, sağ ol, amma, səni hər yerə... Valla, amma sözsüz ki, mən valideyn əvəz olunmaz bir nimətdir. Təbii. Valideyn pullu, pulsuz fərq eləmir. Allah heç bir ailəni böyüksüz etməsin. Və mən biləm ki, demişəm də, yəni atam bizi... qəbul etsə də. Bir günü Xoşqədəm xanına icazə almışam. O misiyanı bugün mən həyata keçirəcəm. Axtardıq, tapdıq, gətirəcəyik. Biraz sonra kimi? Rəksanə xanım dədəsini.